Ramazan gəlir, xoş gəlir. Bu münasibətlə siz bilərsiz də mövzumuz Ramazanda etdiyimiz səhvlərdir. Oruç tutanlar, ekrana yaxın əyləşin, başlayaq. İftardan sonra idman etmək. Ramazan süfrələrində qarnımızı doyurduqdan sonra idman etmək, ritm pozğunluğu və huşunu itirmək kimi mənfi nəticələrə səbəb ola bilir. Ürək xəstələri isə xüsusilə diqqətli olmalıdırlar. Çünki ürək damarları tıxanmış olan bir adamda ürəyə gedən qan miqdarı onsuz da az olur. Və qan ehtiyacını artıran futbol kimi ağır idmanlar edilsə, sinə ağrısı, nəfəs darlığı və ritm pozğunluğu kimi problemlər yarana bilər. Yeməklə birlikdə çay və qəhvə içmək. İftar süfrəsində yeməklə birlikdə çay və qəhvə içmək, yeməklərdən alınan vitamin və mineralların bədənə sovrulmasına mane olur. Ona görə də çayı və qəhvəni yeməkdən ən azı 45 dəqiqə sonra için. Beyinə doyma ilə bağlı siqnal 10-12 dəqiqə ərzində gedib çatır. Ona görə də sürətli yemək lazımsız yerə daha çox qida qəbuluna və həzm sisteminin həddindən artıq yükləməsinə səbəb olur. Çalışın ki, qidanı az-az və tam çeynəyərək qəbul edin. Bugünlük bu qədər. Biz bildiklerimizi bölüşdük. Qalanını siz bilərsiz. Ramazan ayınız mübarək.